Ürək yay bir saza qulaq, sazı dinlə. Belə bir el canlı, elə qanib qarşan bir şəxsiyyət idi. Əmrah deyər sana heyran oluydum. Ağzündə xala qurban oluydum. Bircə gecə sana mehman oluydum. Nə vaxt yonum tüsə, o yana səlmi. Aşıq olub deyir, tərgi vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mərifət olumundan, elmindən dolu gərəkdir. Bax, bu sözlər elə doğrudan da aşıq kərəmə, mən deyərdim ki, aidiyyəti olan bir misaldır, bir sözdür. İnsan olub insanlığı qanana bir sözü təkrar deməyə dəyməz. Üzdə qardaş deyib qəlbən danana.